Hələ 1988-ci ildə Salman Rüşdinin yazdığı Şeytan Ayələri kitabı müsəlman dünyasını və dolayısıyla da bütün dünyanı ciddi sarsıdır. Kitab nəşr olunan 9 gündən sonra Salman Rüşdinin özünün doğulduğu Hindistanda, onun ardınca bir çox müsəlman ölkələrində qadağan olunur. Böyük Britaniyada, ABŞ-da müsəlmanlar nümayişkaranə şəkildə kitab dükanlarını partladır, nəşriyyatları yandırırlar. 1989-cu ildə İranın dini lideri Ayətullah Xomeyni yazıçının ölümünə fətva verir. Rüşdinin başına isə 3 milyon dollar pul qoyulur. 1991-ci ildə Şeytan Ayələrini Yapon dilinə tərcümə edən fars dili mütəxəssisi Xitosi İqarasini iş otağındaca başını kəsirlər. Əsərin İtalyan tərcüməsinə də sui-qəsd təşkil olunur. 1993-cü ilin iyulun 2-sində isə Türkiyənin Sivas şəhərində baş verən faciəni Şeytan Ayələrinin yaratdığı təsirin kulminasiyası saymaq olar. Kitabı Türkçəyə tərcümə edəcəyini deyən yazıçı Əziz Nesinin Sivasa gəlməsindən istifadə edən radikal İslamçı qruplaşma yazıçının yerləşdiyi Madımaq otelini yandırır və faciə nəticəsində 33 yazıçı şair ozan olmaqla 37 nəfər yanaraq külə dönür. Əziz Nesin başından yaralansa da onu xilas edirlər. Onun başına 250 min dollar pul qoyan Mehmet Şadoğlu adlı bir dindara isə yazıçının reaksiyası özünə məxsus olur. Yaxşı puldu. Bank hesabıma köçürsəydilər, özüm intihar edərdim. Salman Rüşdiyə gəlincə, onun bu illər ərzində bir belə baskılara rəğmən intihar etmədiyi sual doğurur. Təsəvvür edin, bir il ərzində azı 30-40 dəfə o evini dəyişdirmək məcburiyyətində qalır. Dünyanın heç bir aviaşirkəti Rüşdi soyadına bilet verməyi risk eləmir. Nəhayət, Rüşdinin həyatını qorumağı Britaniya hökuməti üzərinə götürür. 2007-ci ildə İngiltərə kraliçası 2. Yelizaveta Salman Rüşdini cəngavər tituluna layiq görür və bu titulu şəxsən Salman Rüşdiyə özü təqdim edir. Bu da müsəlman dünyasında yenidən qəzəblə qarşılanır. Dünya mediyası səs-küy yaradan anti-İslam addımlarından biri də 2006-cı ildə Danimarkada atılır. Ölkə qəzetlərindən biri Məhəmməd Peyğəmbəri ələ salan karikatura dərc edir. Bunu sonradan Avropa qəzetləri də təkrarlayır. Bu hərəkət müsəlman dünyasını ayağa qaldırır. Keçirilən nümayişlər zamanı Danimarkanın müxtəlif ölkələrdəki səfirlikləri yandırılır. Hətta Taliban hərəkatının rəhbərliyi Peyğəmbərin karikaturalarını çəkən müəllifi öldürəcək şəxslərə mükafat olaraq 100 kilogram qızıl verəcəyini vəd edir. Məhəmməd Peyğəmbərin təhqir olunmasına cavab olaraq Türkiyənin Trabzon şəhərindəki Müqəddəs Məryəm kilsəsinin katolik keşişi öldürülür. Bu karikaturaların yayılmasına fərqli reaksiya verənlər də olur. Məsələn, Səudiyyə Ərəbistanında İslam Konferansı Gənclər Forumu Məhəmməd Peyğəmbərin karikaturalarının dərcinin qarşısını almaq məqsədi ilə Peyğəmbərin həyatını və kəlamlarını əks etdirən kitab və məcmuələrin dərcini və onların Avropada yayılmasını qarşısına məqsəd qoyur. 2011-ci və 2012-ci illərdə Qərb dövlətlərində bir neçə dəfə Quranın nüsxələri yandırılır. Bunlardan müsəlmanları ən çox hiddətləndirən Amerikanın Florida ştatında anti-İslam mövqeyi ilə tanınan keşiş Terry Jones olur. Onun iki dəfə müqəddəs Quranı nümayişkaranə şəkildə yandırması əleyhinə keçirilən aksiyalar təkcə Əfqanıstanda 100-ə qədər insanın ölümü ilə yadda qalır. Nəhayət, Amerikalı prodüserlərin Məhəmməd Peyğəmbərin təhqirinə yönəlmiş Müsəlmanların Məsumluğu filmi yenə də aqressiya ilə müşahidə olundu. Anti-İslam filminin müəllifi Sembasi xarici jurnallardan birinə verdiyi müsahibədə İslamın bir xərçəng kimi dünyanı bürdüyünü bildirib. O filmin çəkilişləri üçün İsrail vətəndaşlarından maliyyə vəsait aldığını və filmi də məhz İsrail üçün çəkdiyini söyləyib. Hər halda kim və nə üçün çəkməsindən asılı olmayaraq bunun altını sonda ABŞ-ın Liviyadakı səfiri çəkdi. Səfirlik yandırıldı, səfir və 3 konsulluq əməkdaşı öldü. Son informasiyalara görə varlı ərəb şeyxləri Xristian Peyğəmbərin təhqirinə yönəlmiş filmin çəkilişlərinə küllü miqdarda vəsait ayırıb. Görəsən, belə bir film ortaya çıxsa, Xristian dünyası bunu necə qarşılayacaq? Zənnimcə, müsəlmanlar qədər aqressiv yox. Çünki internetdə İsa Peyğəmbərin kifayət qədər karikaturaları yayılıb və buna görə heç kim heç kimi öldürməyib. Bir neçə il əvvəl isə İtaliyanın Balzano şəhərindəki muzeylərdən birində İsa Peyğəmbərin çarmıxa çəkilmiş, qurbağa formasında heykəli qoyulmuş və güllərlə nümayiş